kəsi. Doğrudan da atanın o o aranın düyü başqa olur. Onların istəyi başqa olur. Fikirlər həmişə kəsişir. O başqa, bu başqa. Qadına münasibətdə də, nə bilim yanaşmada da, sevmədə də, istəyi, tələbi doğrudan da başqa olur. Mənə bu gün bir xəbər dedilər, xanından, xanından, indiki xanından, yox ha Hansı ki var bikan xan idi. Bildizdə haranın xanı idi? Dedilər Sara xanım, o oh, xan, o oh, xan nə nə el el axı. Xan uzun saçlıb xanımları sevirmiş. Həmişə istəyib ki, sevgilisi uzun saçlı olsun, hörükləri uzun olsun. Bütövlükdə bunun hörükləri, telləri bunu əndamını qucaqlasın. Xanın yox, ay qızın əndamını qucaqlasın ona nəvaziş göstərir və bu xan da çox seçimlərdən sonra, çox seçimlərdən sonra bir xanıma öz könlününü verir. Xanım da ona öz könlününü verib və bunun da saçları uzun olur. Bir televiziya da aparıcı olan bir xanım, xanım. Çoxları deyib ki, bu saçlar, bu hörüklər, bu tellər sənə yaraşmır. Azından biraz nə bilim tükü məsəl ucundan götürəy, tükü məsəl biraz orasına bir görünüş verəy falan heç vaxt razılaşmır və bu sirri ürəyində saxlayır. Yəni bu saçlarmı xançul, xançul bəsləyirəm, saxlayıram. Və, və ona görə də xan həmişə o saçlara dəyər verilmiş. Ona görə də onun ad günündə 20.000 dollarlıq, 20.000 manatlı nəsə bax belə bir civarda brilyant üzük göndərir bu xanımə. Yəni belə belə zövqlər də var, belə zövqlər. Kişi baxmıyarıq dünyanın yarısını alıb bir dənə bir qadının saçları, hörükləri qarşısında aciz olub. Onun üçün dünyanı verməyə hazır olub. Düz o xanımdan hələ ki xəbər yoxdur. Deyirlər ki, telefonuna da zəng çatmır. İnşallah yaxşı olar. Yalnızsa saxlayın ki, Köhnəxan, Köhnəxan. Uzun saçlıdır ürəkli xanımları çox sevirmiş. Məndən bu qədər sərəfət verə.